Selam izleyiciler. Bu videoda size sayt kaynaklarının mövzusuna ait olan tərpənən ve tərpənməz bloka ait sualları ve mal müstəvi sadə mexanizm kimi başlığına ait olan sualları izah edeceğim. Sualların izahına keçməzdən əvvəl qeyd edim ki, deməli, topluluq bölümünə baxanlar bilir ki, orada sınaq grupu haqqında, yəni sınaq WhatsApp grupu haqqında məlumat paylaşmışam. Qısa yenə məlumat verim ki, həmin qrupda həm həftəlik mövzu quizləri, yəni mövzu testləri olacaq. Hər mövzuya aid iki, ən azı iki test olacaq. Əlavə olaraq sınaqlar yerləşdirəcəm, mövzu sınaqları və köhnə ilin qəbulları. Bunlar hər biri PDF şəklində paylaşılacaq o qrupda. Və bəzilərinin izahı sırf həmin qrupda veriləcək. Yəni kanal üçün yox, həmin qrup üçün çəkəcəm. Qrup haqqında əlavə məlumat üçün də mənlə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrəsi videonun açıqlamasında qeyd edəcəm. Başlayaq testlərin izahına. İlk olaraq birinci sualla başlayırıq. Tərpənməz blok vasitəsilə M kütləli cismi şaqil yuxarı yönəlmiş A təcili ilə qaldırdıqda dartı qüvvəsi hansı ifadə ilə təyin edilir? Burada təcil yuxarı yönəlmiş və qaldırdıqda deyilənə görə M, J üstəgəl A düsturuna yazırıq. Və burada B bəndidir. Tərpənməz blok qazans vermədiyinə görə özü olaraq qalır. Və təcil yuxarı olanda gərilmə artır. 2-də tərpənən blok vasitəsilə M kütləli cismi şaqil yuxarı yönəlmiş A təcili ilə qaldırdıqda. Burada da yazırıq M, J çıxılsın A bölünsün 2. Çünki tərpənən blokdur. Tərpənən blok 2 dəfə A. Yuxarı yönəlmiş təcillə deyil, onun üçün MJ üstəgəl A. Əgər yuxarı yönəlmiş təcillə qaldırırıqsa, yəni A yuxarıdırsa, MJ üstəgəl A ilə tapılır. B bəndidir. Sonra üçüncü suala baxsaq. Tərpənən blok vasitəsi çəkisinin modulu P olan cismi bərabər sürətlə qaldırmaq üçün tətbiq olunan qüvvə hansı ifadə ilə təyin edilir? Sürtünmə nəzərə alınmırsa, tərpənən blok 2 dəfə qazanc verir. Ona görə P bölünsün 2-dir. Yəni C bəndi. Üçüncü sual. Tərpənməz blokda blok vasitəsi çəkisi P olan cismi bərabər sürətlə qaldırmaq üçün F bərabərdir P olacaq. Yəni çəkisinə bərabər qüvvə ilə sürtünmə nəzərə alınmadıqda tətbiq etmək lazımdır. Çünki tərpənməz blok bərabər qollu linkdir. Qazanc vermir. Yalnız istiqamət dəyişir. 5. Tərpənməz blok vasitəsilə M kütləli yükü şaqılı yuxarı yönəlmiş A təcili ilə endirdikdə. Buna fikir verin. Təcillə endirdikdə. Biz təcillə endiririksə A-nı aşağı götürürük. A aşağı olanda və tərpənməzdirsə P bərabərdir M, J çıxılsın A-dır. Bu da uyğun olan B variantıdır. 6-cı suala baxırıq. Tərpənən blok vasitəsilə M kütləli cismi şaqılı yuxarı yönəlmiş təcillə endirdikdə. Biz təcillə endirdikdə, yəni təcil aşağı olur, onda M, J çıxılsın A bölünsün 2-dir. Tərpənən blok olduğuna görə 2 dəfə qazanc verir. Sonra 7-ci sual. Hansı sadə mexanizm qüvvədə qazanc vermir? Qüvvədə qazanc verməyən tərpənməz blokdur. B variantı. Tərpənən blok, link, hidravlik prizma, mal müstəvi qazanc verir. 8. Hansı sadə mexanizm qüvvədə yalnız 2 dəfə qazanc verir? Bu tərpənən blokdur. 9. Tərpənməz blokdan asılmış cismin tarazlıq şərti hansı qayda ilə təyin edilir? Momentlər qaydası ilə təyin edilir. Yəni momentlər qaydası belədir ki, sağdan aşağıya çəkən moment soldan aşağıya çəkən momentə bərabər olur. 10. Tərpənən blokdan asılmış cismin tarazlıq şərti hansı qayda ilə müəyyən edilir? Yenə momentlər qaydasıdır. Momentlər qaydasına aid də dərs izahını yuxarıda yerləşdirəcəm. O videodan baxıb məlumat ala bilərsiniz. 11. Sadə mexanizmlərdə hansı qüvvədə qazanc vermir? Qüvvədə qazanc verməyən tərpənməz blokdur. C variantıdır. 12. Hansı sadə mexanizm istifadə etdikdə məsafədə itirmirik? Hansı qazanc vermirsə, o da məsafədə itirmir. A variantı. 13. Tərpənməz blok vasitəsilə cismi sabit sürətlə qaldırmaq üçün ipin sərbəst uzuna modulu F olan qüvvə tətbiq edilir. Bu cismi tərpənən blok vasitəsilə qaldırmaq üçün ipin sərbəst uzuna hansı qüvvə tətbiq edilir? Tərpənməz blokda F bərabərdir P-dir. Tərpənən blokda isə F bərabərdir P bölünsün 2-dir. Yəni 2 dəfə az qüvvə tətbiq ediləcək. Cavab C variantıdır. 2 dəfə qazanc verəcək.
14 bunun əksidir. Tərpənən blok vasitəsilə cismi qaldırmaq üçün F tətbiq edilirsə, tərpənməz blokda 2F tətbiq ediləcək. Çünki tərpənən 2 dəfə azaltmışdır. Yəni, başqa sözlə F bərabərdir. Burada F tərpənən yazıram. Bu P bölünsün 2 idi. Buna yazmışdıq F. F tərpənməz. Buna yazırıq P. Əgər P bölü 2 F-dirsə, P olacaq 2. D variantıdır. 15. Kütləsi 15 kilogram olan cisim tarazlıqdadır. F qüvvəsinin modulunu hesablayın. Blok sürtünmə nəzərə alınmır. Tərpənməz blok olduğuna görə F bərabərdir MJ. Çünki momentlər qaydasına görə buradakı M-in də qolu R-dir, F-in də qolu R-dir. Yəni, bərabər qollu linçdir, qazanc yoxdur. Kütlə 15-dir, 15-i 10-a vururuq, bərabərdir 150 N. Dibəndə. 16. Kütləsi 20 kilogram olan cisim tarazlıqdadır. F qüvvəsi yenə tərpənməz blokdur. F bərabərdir MJ. Bu da 200 N. Dibəndir. 17. O nöqtəsində nəzərən F qüvvəsinin qolu hansıdır? Fırlanma oxu O nöqtəsindən keçib şəkil müstəvisinə perpendikulyardır. Qüvvənin təsir xəttinə, yəni dayaq nöqtəsindən, fırlanma nöqtəsindən qüvvənin təsir xəttinə olan perpendikulyara qüvvənin qolu deyilir. Burada da perpendikularla verilən OA məsafəsidir, yəni ən qısa olan O'dur, cavab B variantıdır. Sonra 18-ci suala baxsaq. Tərpənməz blok vasitəsilə M kütlə yükü şaqil yuxarı yönəlmiş A tədricilə H hündürlüyə qaldırdıqda dartı qüvvəsinin gördüyü iş hansı fərqli təyin edilir? Ümumiyyətcə, görülən iş həmişə eyni olur, işdə qazancı olmur, ona görə M H vurulsun J üstə gəl aynı, çünki şaqil yuxarı yönəlmiş tədricilə qaldırdıqda deyir, M H vurulsun J üstə gəl A. Yəni, Y variantıdır. Sonra 19-a baxsaq, tərpənməz blok vasitəsilə M kütləli cismi H hündürlüyə bərabər sürətlə qaldırdıqda qüvvənin işi hansı fərqli tapılır? Yenə MJH-dır. Yəni, hansı blokla, hansı sadə mexanizmlə qaldıraq, iş eyni olacaq. İşdə qazancı olmur. 20. Tərpənən blok vasitəsilə M kütləli cismi bərabər sürətlə H hündürlüyə qaldırdıqda dartı qüvvəsini gördüyü iş, dartı qüvvəsini gördüyü iş yenə MJH-a bərabərdir. C bəndidir. Çünki tərpənən blok qüvvədə 2 dəfə qazanır, yəni MJ bölək 2 olur, amma məsafə 2 dəfə artdığına görə 2 haşa vururuq. Bunlar ixtisar gedəndə yenə MJ haş verir. Qüvvədə qazandığı məsafədə itirir. 21. Tərpənən blok vasitəsilə M kütləyi üçün şaqil yuxarı yönəlmiş A tədricilə qaldırdıqda qüvvənin gördüyü iş hansı fərqlə tapılır? M haş vurulsun J üstə gəl A. B bəndi. Yəni, tərpənən olmasına görə də 2-yə bölmürük. Həmişə iş ya MJH-dir, ya təcil yuxarıdırsa MH vuraq J üstə gəl A-dır, təcil aşağıdırsa MH vuraq J çıxılsın A-dır. 22. Yük blok sistemi kömək ilə, yəni polispas sistemidir, bərabər sürətlə qaldırılır. İpin sərbəst uzun sürəti 20 cm bölü saniyə sürətlə 10 saniyə müddətini aşağı hərəkət etdirdikdə, yükün qalxdığı hündürlüyü hesablayın. Burada VIP verilib 20 cm bölək saniyə ya da 0,2 metr bölək saniyədir. Öncə V3-ü tapsaq, V3 bərabərdir VIP bölək 2, yəni qazandığın itirməlidir. Bu da verir 0,1 metr bölək saniyə. 10 saniyədə qalxdığı hündürlüyü tapsaq, H bərabərdir V3 vuraq T, 0,1-i də 10-a vuranda bərabərdir 1 metr. A bəndi. Qüvvədə 2 dəfə qazandığına görə məsafədə 2 dəfə itirməlidir. Yəni, yükün sürəti ipdən 2 dəfə kiçik olur. Sonra 23-ə baxsaq, burada da yük 6 saniyə müddətində 0,4 sürətlə qalxırsa, ipin sərbəst uzunun yer dəyişməsini hesablayın. Burada yükün yer dəyişməsini tapsaq, H3 bərabərdir, V3 vurulsun T-dir, 6 vuraq 0,4, bu da bərabərdir 2,4 metr. H-İP bərabərdir 2H3-dür, yəni 2 dəfə çoxdur. 2,4-ü də 2-yə vuranda bərabər 4,8. Ya da V-İP-i tapsaq 2V3, yəni 0,8. 0,8-də 6-yə vuranda edir, 4,8.
24. Bloklar sistemin köməyi ilə yük 0.3 sürətlə qaldırılır. Nə qədər müddətdə ipin sərbəst uzun yer dəyişməsi 1.5 metr olar. Öncə biz ipin sürətini tapsaq. V-i bərabərdir 2V yük, yəni 2 vuraq 0.3 bərabərdir 0.6. Sonra T-ni tapanda T bərabərdir. H ip bölünsün V ipə. H ip 1.5 metrdir. Çünki deyir ip 1.5 metr yer dəyişmədir. Bölünsün 0.6. 15'i de 6'ya bölende bu verir 2'de 5. 2 tam 10'da 5. 25'e baksa. Bloklar sistemin kömürlüğü yük kaldırma için ipin ucuna 0.10 süratle aşağı hareket ettirilir. Yani V ip 0.6'dır. Ne kadar müddete yük 1.5 metre yüksekliğe kaldırmak olur. Önce V yükü tapsaq. V yük beraberdir. V ip bölek 2'dir. 0.6'ını 2'ye bölürük. Bərabərdir 0.3. Sonra T'ni tapsaq. T bərabərdir H3 ya da S3 ola bilər. Bölünsün V3. Gətirib kəmiyyətləri yerinə yazsaq. 1.5. Çünki yükün hündürlüyünü verib. 1.5. Bölünsün 0.3. 15'i de 3'ye böləndə bərabərdir 5. A bəndidir. Sonra 26. suala baxırıq. Tərpənən blokun köməkli yükü sabit A tərcili ilə yuxarı qaldırıqda ipin sərbəst uzun hərəkət tərcili hansı ifadə ilə təyin edilir? İpin tərcili yükün tərcilinə 2 dəfə çox olur. Yəni A ip bərabərdir 2A yükə, bu da bərabərdir 2A. Deyibən dedi. 27-də tərpənməz blokdur. A təcili yuxarı qaldıqda ipin təcili də yükün təcilinə bərabərdir. Əgər yükün təcili A-dırsa, ipin də təcili A olacaq. 28. Kütləsi 100 kilogram olan yük blok köməyi ilə bərabər sürətlə qaldırılır. İpin sərbəst özü 1.4 metr belə saniyə sürətlə yerini dəyişərsə, nə qədər müddətə potensial enerji 14 kilojoul artar? Öncə potensial enerjinin dəyişməsini tapırıq. Mg delta H, yəni bərabərdir 14 kilojoul. Buradan H-ı tapanda H bərabərdir 14.000 bölünsün Mg 1000. Bu da bərabərdir 14 metr. Və buradan T-ni tapanda T bərabərdir H bölünsün V-dir. 14 bölək 1.4, bu da bərabərdir 10 saniyə. C-bə. 29. Blokun kömək ilə bərabər sürətlə qaldırılan yükün impulsu 180-180'dir. İpin sərbəst uzun 5 saniyə müddətində 2 metr yer dəyişərsə, yükün kütləsini hesablayın. Öncə biz yükün sürətini, və yaxud burada yükün sürətini tapsaq, onsuz da tərpənməz blok eynidir. Bu S bölək T'dir, yəni 2 bölək 5 bərabərdir 0.4. Sonra impulsun P bərabərdir MV düsturundan, M-i tapanda P bölünsün V-dir, 180 bölək 0.4, yəni 1800 bölək 4-dür, bu da verir 450 kilogram. D variantı. Tərpənməz blok olduğuna görə eyni götürür sürəti də. Yəni ip ilə yükün sürəti eyni olur. 30-da. Kütləsi 300 kilogram olan yük blokun kömək ilə bərabər sürətlə qaldırılır. 20 saniyə ərzində 4 metr yer dəyişmədir. İmpulsu tapın. Öncə sürəti tapırıq. V yük bərabərdir. S bölək T. Yəni 4 bölək 20 bərabərdir. 5-də 1. 0.2. Sonra P bərabərdir MV düsturundan, kütlə 300 kilogramdır, 300 vuraq 0.2, 30 vuraq 2 bərabərdir 60. D variantı. 31. Kütləsi 800 kilogram olan yük blokun kömək ilə bərabər sürətlə qaldırılır. 7 saniyədə 3.5 metr yer dəyişmə edirsə, yükün kinetik enerjisini tapın. Öncə V yükü tapırıq, bu S bölək T-dir. 3.5-i bölürük 7-yə, bərabərdir 0.5. Yekinetik bərabərdir mv kvadratı bölü 2 düsturundan, kütlə 800 kilogramdır, 800 vura
0,5'in kvadratı. Yani %25 bölünsün 2. Burada kalır. 4, 4'e 25'e vuranda 100. C variantı. Bu düsturlar enerji bölmesine size keçilir. Kinetik enerji veya da impulsun düsturu. Kütləsi 600 kilogram olan yük blokun kömü ilə bərabər sətlə qaldırılır. Cismin impulsu 90 olarsa, ipin sərbəst üstü 12 saniyə müddətində yer dəyişməsini hesablayır. Öncə impulsa görə sürəti tapsaq, V bərabərdir, B bölünsün, M'dir. Deməli, 90 bölünsün, 600. Buradan 20-də 3 qalır. Bu şəkildə saxlayaq. Sonra bizə lazımdır, deməli, yer dəyişməni hesablayaq. S bərabərdir VT-yə görə. Deməli, 20-də 3 vurulsun 12. İxtisar aparanda 4 aparırıq. Burada qalır 5. Burada qalır, dalırsı, aha, 4 aparanda burada qalır 3. Yəni, 9 bölək 5. Bu da bərabərdir 1,8 metr. B variantı. Sonra 33-cü suala baxsaq, kütləsi 100 kilogram olan yük blokun köməyi ilə bərabər sürətlə qaldırılır. İpin sürəti 0,6 olarsa, yükün kinetik enerjisini hesablayın. Öncə biz yükün, bu tərpənən blok olduğuna görə yükün sürəti 2 dəfə kiçik olacaq. V bölək 2-dir. 0,6-nı 2-yə bölük, bərabərdir 0,3. Sonra y kinetikin düsturu M, V yükün kvadratı bölük 2-dir. Kəmiyyətləri yerinə yazsaq, kütlə 100 kilogramdır, vurulsun. 0,3-ün kvadratı %9 bölü 2. 9 bölü 2 bərabərdir 4,5. 34. Kütləsi 800 kilogram olan yük blokun kömək ilə bərabər sürətlə qaldırılır. Yükün kinetik enerjisi 100 olarsa, ipin sərbəst uzun sürətini hesablayın. Y kinetikin düsturunu yazsaq, M, V yükün kvadratı bölü 2-dir. Buradan V yük bərabərdir kök altında 2 y kinetik bölünsün M. 2 vuraq 100. Kütlə də 800 kilogramdır. Bölək 800. Sıfırlar gedir. Bu verir bizə kök altında 4-də 1. Bu da bərabərdir 0,5. Yükün sürəti 0,5-dirsə V ip bərabərdir 2 V yükə. 0,5-i də vururuq 2-yə, bərabərdir 1 metr bölək saniyə. Burada sistem 2 dəfə qazanc verdiyinə görə, yəni tərpənən blok olduğuna görə, ipin sürəti yükdən 2 dəfə çox oldu. Sonra 35-ə baxsaq, burada tərpənməz blok verib, kütləsi 200 kilogram olan yük blokun köməyi ilə bərabər sürətlə qaldırılır, 4 saniyə müddətində potensial enerji 1,6 kilojoul artır, ipin sürətini hesablayın. Yenə y potensialın düsturunu yazsaq MGH-dır. Bu düsturdan H-ı, yəni S-i tapsaq, y potensial bölək MG-dir. Kəmiyyətləri yerinə yazırıq. 1,6 kilojoul, 1600 joul bölünsün, kütlə 200-dür, ona vuranda 2. 2 sıfırı buradan aparanda bu eləyir 0,8. H 0,8-dir. V bərabərdir. S bölək T-dir. 0,8 bölək 4. Bu da bərabərdir. 0,2. Y variantı. Sonra 36-cı suala baxsaq. Kütləsi 750 kilogram olan yük blokun köməyi ilə bərabər sürətlə qaldırılır. İpin sərbəst özü 60 cm aşağı düşərsə, yükün potensial enerji dəyişməsini hesablayın. Y potensial bərabərdir MGH-dir. Yəni 750 vurulsun 10, buraq 60 cm. İp aşağı düşürsə, yük yuxarı qalxır 0,6. 750-ni də 6-ya vuranda bu verir bizə 4500 joul və yaxud 4,5 kilojoul. 37.
Blokun kömək ilə bərabər sürətlə qaldırılan 100 kg kütləlisinin kinetik enerjisi 200 joule olur. İpin ucunun sürətini hesablayın. Burada onsuz da V ip bərabərdir, V yük olduğuna görə V ip bərabərdir. Kök altda 2 y kinetik bölək M düsturu ilə yazırıq. Çünki y kinetik düsturu M V kvadratı bölü 2-dir. Bu düsturdan da 2 vuraq 20 bölək 1000. Sıfırlardan birini aparanda qalır %4. Bu da verir 10'da 2, yəni 0 10'da 2 metr bölək saniyə. D variantıdır. 38. Yük blokun kömək ilə bərabər sürətlə qaldırır. İpin yerdə, ipin sürəti 0 10'da 4 isə 2 saniyə müddətində yükün qalxdığı hündürlüyü hesablayın. Öncə biz burada V yükü tapsaq, V yük bərabərdir. V ip bölünsün 2'dir. Yəni 0 10'da 4 bölək 2 bərabərdir 0 10'da 2. Sonra H ipi tapanda V ip vurulsun T. Üzr istəyirəm. Bizdən yükü istəyir. V yük vuraq T. Yükün sürətini tapmışıq 0 10'da 2. 0 10'da 2'ni də 2'ye vuranda bərabərdir 0 10'da 4 metr. Y variantı. Sonra 39-cu suala baxsaq, yenə tərpənən blok verib. İpin ucu 7 saniyə ərzində 2,4 metr qalxırsa, yükün sürətini hesablayın. Öncə V ipi tapsaq, H ip bölünsün T-dir. 2,8 bölək 7, bu bərabərdir 0, 10'da 4. Yükün ipin sürətidir. V yük bərabərdir. V ip bölünsün 2. 0 10'da 4'ü 2'ye bölende beraberdir 0 10'da 2. Bu 0. 0 10'da 2. 40. sual. Blokun vasitəsilə yükü bərabər sürətlə qaldırarkən ipin sərbəst ucu 0,15 m bölə saniyə sürətlə aşağı hərəkət edir. 20 saniyə müddətində yükün qalxdığı hündürlüyü hesablayın. Tərpənməz blok olduğuna görə V yük bərabərdir V ip, o da bərabərdir 0,15-dir və H bərabərdir VT düsturundan 0,15 vurulsun 20, bu da verir 3 metr. Yəni 1,5 vuraq 2 deməkdir. 41. Tərpənməz blokun köməyi ilə qaldırılan yükün impulsun modulun İpin sürətindən asılı qraf vermişdir. Yükün kütləsini hesablayın. Buradan M bərabərdir. Tərpənməz blok olduğuna görə ipin sürəti yükün sürətinə bərabərdir. P bölünsün V yük. 12 bölək 2 bərabərdir. 6 kilogram. Tübəndir. 42-də isə yenə tərpənməz blok verib yükün kütləsini hesablayın. M bərabərdir. P bölək V-yə. 10 bölək 1 bərabərdir. 10 Ya da 5'i 0'unda 5'e de bölündə 10 kilogram verəcək C variantı. 43. Tərpənməz blokun kömək ilə bərabər sürətlə qaldırılan yükün potensial enerji dəyişməsinin ipin yer dəyişməsinin asılı qraf vermişdir. Yükün çəkisini hesablayın. Delta Y potensial bərabərdir MJ delta H. Buradan da MJ-ni, yəni çəkini tapsaq, delta Y potensial bölünsün H-dir. 240 bölək 12. Bu da bərabərdir 20 newton. Yenə tərpənməz blok verib. Burada da yükün çəkisini tapanda P bərabərdir 120 bölək 8. Bu da bərabərdir 15. 45. Ümumi halda tərpənməz blok olanda İpin hündürlüyü ilə yükün hündürlüyü eyni olur. Ona görə də heç bir dəyişiklik etməyə ehtiyac yoxdur. İp üçün nə verilibsə, yük üçün də onu götürə bilərsiniz. Tərpənən olan olduqda isə 2 dəfə, yük üçün hər şey 2 dəfə az olur. 45-ə baxsaq, M1 bərabərdir 15 kilogram, yəni 150 newton. M2 bərabərdir 20 kilogram, bu da 200 newton qüvvə kütləli cisimlər blokdan asılmışdır. Bu blokla İp arasında sürtünmə qüvvəsini hesablayın. Normalda sürtünmə qüvvəsi olmasaydı, blok ip bir dəqiqə istiqaməti yanlış çəkdi.
böyük kütlə tərəfə getməyə çalışacaqdı. Yəni belə deyək də, iki aşağı düşəcəkdi, bir yuxarı qalxacaqdı. Və burada bloka sürtünmə, hərəkət saat əqrəbi istiqamətində olduğuna görə əksi istiqamətində sürtünmə qüvvəsi yaranır. Ona görə yazırıq F sürtünmə üstə gəl 150 bərabərdir 200. Yəni soldan aşağı çəkən sağdan aşağı çəkənə bərabərdir. Buradan da F sürtünməni tapanda 200-dən çıxırıq 150-sin bərabərdir 50 Newton. Yenə qeyd edirəm, ağır cisim aşağı çəkdiyinə görə sistem, yəni ipə bağlanmış yüklər sadə qrəb istiqamətində hərəkət etmək istəyəcəkdi. Sürtünmə də hərəkətin əksinə olduğuna görə sürtünmə 150 Newton, yəni kiçik kütləli cisim tərəfi olur. Sonra 46-ya baxsaq, 100 kilogram kütləli cisim tərpənməz blok vasitəsilə 6 metr yüksəkliyə bərabər sürətlə qaldırılır. İpi tətbiq olunan qüvvəni və yer dəyişməsini hesablayın. Tərpənməz blok olduğuna görə F bərabərdir MJ, yəni 100 vuraq 10 bərabərdir 1000 Newton. Burada 1000-dən fərqli olan cavabları silirik və ipin yer dəyişməsi S ip bərabərdir S yük olduğuna görə tərpənməzdir. 6 metr olacaq. A variantı. 47-yə baxsaq. 200 kilogram kütləli cisim tərpənməz blok vasitəsilə 4 metr yüksəkliyə bərabər sürətlə qaldırılır. İpə tətbiq olunan qüvvəni və ipin yer dəyişməsini hesablayın. Yenə F bərabərdir MJ-dir, tərpənməz blokdur. 200 vuraq 10 bərabərdir 2000. Və S ip bərabərdir S yük olduğuna görə bu da bərabərdir 4 metr. Sonra 48-ə baxırıq. Əvvəlkilərin qəbul suallarındandır. Cisim blokların kömək ilə bərabər sürətlə qaldırılır. İpin sərbəst üzrə tətbiq olunan F1 və F2 qüvvələrin modulları hansı münasibətdə olur? Burada hər ikisi tərpənməz blokdur. Tərpənməz blok qüvvədə qazanc vermir. Ona görə F1 bərabərdir F2 olur. Çünki burada baxırıq. M-in qolu 3 yerdir. F-in də qolu 3 yer olacaq. O zaman F1 bərabərdir MJ-dir. Digər şəkildə M-in qolu R-dir, F2-nin də qolu R olacaq, F2 də bərabərdir MJ-dir. Yəni, eyni yük asıldığına görə ikisinə tətbiq edilən qüvvə eynidir. Diqqət edirsə, mötərizdə verib sürtünmə nəzərə alınmır. Sonra 49-cu suala baxsın. Kütləsi M olan yükü tərpənməz blok vasitəsilə şaqıl yuxarı yönəlmiş modulu J bölə 2 təcrüldə qaldırdıqda tətbiq olunan qüvvəni hesablayın. F bərabərdir M. J üstə gəl A-dır. M-i saxlayırıq yerində. J üstə gəl J bölə 2. Çünki burada verib ki, təcili modulu J bölə 2-dir. Bu da verir 1.5 MJ. B variantı. Sonra 50-ci suala baxsaq. Kütləsi M olan yükü tərpənməz blok vasitəsilə şaqıl yuxarı, aşağı yönəlmiş J bölü 2 təcillə endirdikdə. Burada da yazırıq F bərabərdir M, J çıxaq A, yəni M vuraq, J çıxaq J bölü 2, bu da verir 0.5 MJ. D variantı. Çəki mövzusunda olduğu kimi, təcil yuxarı olduqda, yəni yuxarı təcillə qaldırdıqda MJ üstə gələ, aşağı təcillə endirdikdə isə MJ çıxılsın A düsturundan istifadə edirik. 51. Kütləsi M olan yükü tərpənməz blok vasitəsilə şaqilə aşağı yönəlmiş J bölü 2 təcillə aşağı indirdikdə qüvvəni tapar. F bərabərdir M, J çıxaq A-dan. Yazırıq M, J çıxaq J bölü 5. Bu da verir 0.8 MJ. B variantı. Sonra 52-ci suala baxsaq. Blokun köməkli yükü kütləsi 60 kilogram olan cisim bərabər sürətlə qaldırılır. İpin sərbəst uzu 0.5 saniyədə 8 saniyə sürətlə 8 saniyədə yuxarı doğru hərəkət etdirilir. Cismin potensial enerji dəyişməsini hesablayın. Öncə biz H ipi tapsaq. H ip bərabərdir V ip vuraq T-dir. 0.5 vurulsun 8 bərabərdir 4 metr. Və H yük bərabərdir H ip bölünsün 2. 4'ü 2'ye bölən de bərabərdir 2 metr. Sonra potensial. Y potensial bərabərdir MJ H yük. Yəni
60 vurak 10 vurak 2. 600 de 2'ye vuranda 1200. O da 1 onda 2 kilojoul A bəndi. 52-ci sualda fikir verilsə, ilk olaraq ipin yer dəyişməsini hesabladıq. Sonra yükü tapanda ipi böldük 2'ye. Və potensial enerji, yükün potensial enerjisi olduğuna görə potensial enerji də yükün hündürlüyünü nəzərə aldıq. 53. Kütləsi 80 kilogram olan yük blokun kömək ilə bərabər sürətlə qaldırır. İp 4 saniyə müddətində 4 metr yuxarı qalxır. Yükün impulsunu hesablayın. Öncə biz ipin sürətini tapsaq. S bölünsün T'dir. 4 bölək 4 bərabərdir 1. Və yükün sürətini tapsaq. V'yi bölək 2'dir. 1'i 2'ye bölürük. 0, 10'da 5. İmpuls P bərabərdir. MV düsturundan 80 vurak 0, 10'da 5. Bu da bərabərdir 40. A bəndi. Yenə impulsa cisim məlik olduğuna görə və yükün impulsu deyilinə görə burada V yükü işlədirik. Yəni impulsda heç vaxt ipin sürətini istifadə edə bilmərik. Sonra 54-cü suala baxsaq, kütləsi 90 kilogram olan yük blokun kömək ilə bərabər sürətlə qaldırılır. Yükün impulsu 30-dursa, ipin sərbəst düzü 6 saniyədə yer dəyişməsini hesablayın. Öncə yükün sürətini tapsaq, V3 bərabərdir P bölünsün M-lər, 30 bölək 90 bərabərdir 3-də 1. Yükün sürəti 3-də 1-dir. İpin sürətini tapsaq, V3 bərabərdir 2V3, bu da verir 3-də 2. Yer dəyişməni hesablayanda S ip bərabərdir V ip vurulsun T-dir. 3-də 2 vurulsun 6. Bu da verir 4 metr. B bəndi. Sonra 55-ci suala baxsaq. Bacardıqca sualı geniş izah eləməyə çalışıram ki, başa düşəsiniz. Yəni çalışın, izahı əgər anlamazsanız, videonu geri qaytarın, özünüz yazmağa çalışın. Və əgər bir sualdan iki dənə varsa, birinə baxıb digərini həll eləsəz, yaxşı olar. Bəzi izləyicilər elə etdiyin rəylərdə yazır. 55. Blokun kömək ilə kütləsi 700 kilogram olan yükü bərabər sürətlə qaldırılır. İpin sürəti 0,4 dir. Nə qədər müddətdə yükün potensial enerjisi 14 kilojoul olar. Öncə biz potensialın MGH düsturundan H yükü tapsaq, bu bərabərdir Y potensial bölünsün MG, yəni 14 kilojoul 14.000 bölünsün 700-ü də ona vuranda 7.000. Bu bizə verir 2 metr. Buradan H ipi tapsaq 2H yükdür. 2-ni 2-yə vururuq bərabərdir 4 metr. Və T-ni tapanda T bərabərdir H ip bölünsün V ipə 4 bölünsün 0,10'da 4, bu da bərabərdir 10 saniyə. 10 saniyə müddətində ip 4 metr qalxır, yük isə 2 metr qalxır. Və potensial enerji dəyişməsi 14 kilojoul olur. Sonra 56-cı suala baxsaq, maraqlı suallardan biridir. İki blokdan asılmış ipin uclarına 150 qram və 200 qram kütləli yüklər asılmışdır. Bloklar arasında ipdə hansı kütləli yük asmaq lazımdır ki, bucağı 90 dərəcə qiymətində sistem tarazıqda olsun. Burada əslində birbaşa düsturla yaza bilərik. M bərabərdir kök altda M1-in kvadratı üstə gəl, M2-nin kvadratı düsturu ilə yaza bilərik. Yəni, burada kütlə 1,10'da 5, üzr istəyirəm, 0'dan üzrə 15-dir, burada isə 0,10'da 2-dir. Kvadratlarını toplasaq, bu bizə verəcək 0 tam 1000-də 625, bu da verəcək 0 tam 100-də 25 kilogram ya da 250 qram. Başqa bir üsul, qüvvələr perpendikulyar olduğuna görə buradakı qüvvəni və buradakı qüvvəni tapırıq və əvəzləyici aşağıdakı qüvvəni verəcək. 1,10'da 5, 0'da 15, 1,10'da 5 newton deməkdir, MG-yə görə tapsaq. Yəni 1,10'da 5 newton buradadır, digərində 0,10'da 2-dir, 2 newton da buradadır. O zaman F əvəzləyicini tapanda perpendikulyardır, kök altda 1,10'da 5-in kvadratı
2 tam üstə 25, üstə gəl 2-nin kvadratı 4. Bu bərabərdir 6 tam üstə 25. Buradan da kök alanda verir 2 tam onda 5. Və biz qüvvəni tapdıq, əvəzləyici qüvvəni. Buradan M-i tapanda F bölünsün J-dir. 2 tam onda 5 bölək 10 bərabərdir 0 tam üstə 25 kilogram. Qrama çevirəndə 250 qram. Ya da birbaşa bu düsturla tapa bilərsiniz. 57. Blokun köməyi ilə bərabər sürətlə qaldırılan yükün impulsu 50-dir. İpin ucu 5 saniyə müddətində 2 metr yer dəyişirsə, yükün kütləsini hesablayın. Öncə biz V ipi tapsaq, bu bərabərdir. H ip bölünsün T-dir. 2 bölək 5 bərabərdir 0,4. Buradan V yükü tapanda V ip bölək 2-dir. 0,4-ü 2-yə bölürük. Bərabərdir 0,2. Yükün sürəti 0,2-dir. İmpulsun düsturundan M bərabərdir P bölünsün V yük. Yəni 50 bölünsün 0,2. Bu da verir 250 kilogram. Əllinci suala baxır. F bərabərdir 120 newton qüvvə tətbiq etməklə kütləsi 20 kilogram yük, yükü tərpənən blok vasitəsilə müəyyən hündürlüyə qaldırılır. Blokun kütləsi 3 kilogram olarsa, onunla tros arasında sürtünmə qüvvəsini hesablayın. Tərpənən blok olduğuna görə biz burada F-in düsturunu yazsaq, F bərabərdir M cisim üstə gəl M blok vurulsun J bölünsün 2 üstə gəl F sürtünmə. Biz buradan F sürtünməni tapsaq, F sürtünmə bərabərdir. F çıxılsın, M cisim üstə gəl M blok, vur J bölünsün 2. Gətirib kəmiyyətləri yerinə yazsaq, 120 çıxaq. Cismin kütləsi 20, blokun kütləsi 3-dür. 23 ona vuranda 230 bölü 2. Bu da 120 çıxılsın. 115, bu da bərabərdir 5 newton. A bəndi. Fikir verdisə, blokun kütləsi və sürtünmə nəzərə alındıqda, cismin kütləsi ilə blokun kütləsini topluyuruq və ikiyə bölürük tərpənən blokdur. Sürtünməni isə ayrıca bir qüvvə kimi üzərinə gəlirik, çünki sürtünmə qüvvəsi də burada aşağıya doğru yönəlir, yəni F sürtünmə ip ilə blok arasında olur. 59. Linki tarazlıqda qalması üçün ipin sərbəst uzuna hansı F qüvvəsi ilə təsir etmək lazımdır? Linkin və blokun kütləsi nəzərə alınmır, bölgülər arası məsafə eynidir. Burada iki sistemdən ibarətdir. Öncə 6 kilogramın qoluna baxırıq, 1-dir. Cismin asıldığı, yəni yuxarıda artan qüvvənin qoluna baxırıq, 3-dür. Yəni link 3 dəfə qazanc verir, blok isə 2 dəfə. O zaman sistem 6 dəfə qazanc verir. F-i tapanda F bərabərdir, MJ bölünsün 6-dır. 60 bölək 6 bərabərdir 10 newton. Ya da bu şəkildə edə bilərik. Əgər 6, yəni 60-ın qolu 1-dirsə, buradakı F bura 3-dür. F-i tapırıq 20 newton. Tərpənən blok olduğuna görə də bura 20-dirsə, F bərabərdir 20 bölək 2, bu da verir 10 newton. Ümumiyyətlə sistem 6 dəfə qazanc verir. 60-a bax. Link və tərpənən blokdan ibarət sistem qüvvədə neçə dəfə qazanc verir? Öncə linkin qazancını tapmaq üçün burada qoluna baxırıq. 2, böyük qola baxırıq. 2, 4, 6. Link 3 dəfə, tərpənən blok 2 dəfə qazanc verir. Ümumi qazanc 3 bura 2 bərabərdir 6. Dərs izahına baxsanız, orada qeyd eləmişəm. Sistem 2 sadə mexanizmə və yaxud bir neçə sadə mexanizmə ibarət olduqda qazanclar bir-birinə vurulur. Məsələn, 61-ə baxsaq, M-in qolu 2-dir, F-in qolu 4-dür, yəni qol 2-ci növlünkdə dayaqdan hesablanır, ümumiyyət səmişə qol dayaqdan hesablanır, bu 2 dəfə qazanc verir. Yuxarıdakı tərpənən blokdur, bu da 2 dəfə, 2-ni 2-yə vururuq, 4 dəfə qazanc. 62. Blokun kömək ilə bərabər sürətlə qaldıran yükün kinetik enerjisi 32 joule-dur. İpin sürəti 0,8-dir isə yükün kütləsini hesablayın. Əgər V ip 0,8-dir isə V yük 0,4 olacaq. 2 dəfə az.
Və n bərabərdir 2 y-kinetik bölək v3-ün kvadratıdır. Çünki y-kinetik mv kvadratı böl 2-dir. Kəmətləri yerinə yazsaq 2 vuraq 32 bölünsün. 0,4-ün kvadratı 0,16. 32-ni 0,16-ya böləndə bu verir 200. 200-ü də 2-yə vuranda cavab olur 400. D bəndi. Sonra 63-cü suala baxırıq. 63 bölmənin ən maraqlı suallarından biridir. Cədvəldə KL blokları ilə qaldırılan yükün çəkisi P ilə işarə olunur. Baxın, çəki buradadır. Qüvvə, yəni tətbiq olunan qüvvə buradadır. Sürtümə qüvvəsi və yükün yer dəyişməsi verilmişdir. Eyler-Ven diagramında bu bloklara uyğun bəndləri müəyyən edin. K blok üçün tapsaq, K-da F-ə baxsaq, F, K bərabərdir, P bölünüz F sürtünmədir. Yəni, 160-ın üstə 40 gələndə, həqiqətən 160 ilə 40-ı toplayanda 200-ü verir. Ona görə K bloku tərpənməz blokdur. İndi, eyni şeyi L bloku üçün yazsaq, F-L bərabərdir, P bölək 2 üstə gəl F sürtünmədir. Diqqət etsəz, 120-ni 2-yə böləndə 60, 60-ın üstə 15 gələndə 75 edir. Deməli, L bloku tərpənən blokdur. Sonra, faydalı şəmsalı 80%-dir. Faydalı şəmsalını düsturun yazsaq, tərpənən blok üçün P bölək 2F vuraq 100-dür. P-yə baxırıq 120, F 75-dir, bu eləyir 150, vuraq 100, bərabərdir 80%. Eyni şeyi tərpənməz üçün yazsaq, bu P bölünsün F vuraq 100-dür. Yəni 160 bölək 200 vuraq 100, bu da verir 80%. Deməli, 3 hər ikisinə aiddir. Tərpənən blok üçün faydalı şəmsalın düsturu budur, tərpənməz üçün bu şəkildədir. İpin yer dəyişməsi 4 metrdir. Əsas hissələrdən biri budur. Tərpənməz blokda yük 4 metr qalxırsa, ip də 4 metrdir. Tərpənən blokda, əgər yük 2 metr qalxırsa, axı tərpənən blokda H ip 2H yükdür, 2-ni 2-yə vuranda 4 edir. Deməli, 4 hər ikisinə aiddir. 5. Görülən tam iş 800-cü oldu. Buradan baxırıq, 200-ü 4-ə vuranda 800 eləyir. Ona görə bu tərpənməz bloka aiddir, 5-dir, F vuraq H düsturu ilə. Faydalı iş 240-dür, faydalı işi tapmaq üçün deməli, P-ni H-ə vururuq. 120-ni də 2-yə vuranda 240 eləyir, 6-a L blokuna aiddir. Deməli, ardıcılıq oldu 1-5, 3-4, 2-6 A variantıdır. Yenə qeyd edirəm, bu qəbul tipli sualdır, yəni maraqlı sual tiplərindən biridir. Sualda diqqətli olun. Sonra tərpənən tərpənməz blok üçün Eyler-Ven diaqram verilib. Qüvvədə qazanc vermir, bu tərpənməz bloka aiddir. Qüvvədə 2 dəfə qazanc verir, tərpənən blokdur. Sadə mexanizmdir, hər ikisidir. İşdə qazanc vermir, hər ikisidir. Yalnız qüvvənin istiqamətini dəyişir, bu da tərpənməz bloka aiddir. Tərpənən blok həm də... Burada internetlə bağlı biraz problem yaşandı. Ümid edirəm, siz... Burada 63-cü sualın izahını görə bildiniz. Yəni, videonu geri qaytara bilmirəm. Amma növbəti şeylərdə qayıdıb, əgər bu sualın izahı düşməsə, yenidən izah edərəm sizin üçün. Sonra 65-ci suala baxsaq, bu da fərqli suallardan biridir. Burada təsvir edilmiş bloklar sistemində kütləsi 12, 8 və 9 kg olan F1, F2, F3 qüvvələri ilə bərabər sürətlə yuxarı qaldırılır. İpin sərbəst ucuna təsir edən qüvvələr hansı diaqramda düzgün göstərilmişdir? Öncə sistemlərə baxsaq, birinci sistemdə bir tərpənən, bir tərpənməz blok var, 2 dəfə qazanc verir və 12 kg-dırsa, buradan F1 bərabərdir,
M1J bölünsün 2'dir. 120'ni 2'ye bölürük 60. F1 60 Newton'dur. İkinci sistemde 2 dəfə qazanc verir. İkinci də 8 kilogramdır. O zaman F2 bərabərdir. M2J bölə 2'dir. Yəni 80 bölə 2 40'dır. Üçüncü də isə sistem qazanc vermir. Çünki həm birinci blok, həm də aşağıdakı ikinci blok tərpənməz blokdur. Ona görə F3 tapanda M3J ilə tapırıq. 9 vuraq 10 bərabərdir 90 Newton. F1 60, F2 40, F3 isə 90 Newton oldu. Buna uyğun diaqrama baxsaq, Y variantı uyğundur. 66-cı sual. Bir cins çubuq və çəkisi P olan yük tarazıqdadır. Sapın gərilmə qüvvəsi və qüvvəsi T və çubuğa təsir edən ağırlıq qüvvəsi nəyə bərabərdir? Öncə burada yuxarıdakı gərilmə qüvvəsini tapsaq. Əgər tərpənməz blokda sol tərəfdən P asılıbsa, sağ tərəfdən də P qüvvəsi təsir edir. Çünki qazanc yoxdur və T bərabərdir 2P-dir. Yəni hər iki tərəfdən çəkən qüvvələrin cəmidir. Sonra lingə görə tarazlıq şərtinə baxsaq, lingi burada yuxarı çəkən P qüvvəsidir. P vuraq 4, çünki qolu dayağa görə 4 damadır. Bərabərdir, F ağırlıq vurulsun 2-dir. Ağırlığın qolu 2-dir. Buradan alırıq ki, F ağırlıq bərabərdir 2P. Fikir verdinizsə, həm gərilmə 2P-yə bərabərdir, həm də ağırlıq qüvvəsi 2P-dir. A variantı. 67. Hansı ifadələr doğrudur? Sürtünmə, link və blokun çəkisi nəzərə alınmır. Öncə blokun qazancına baxsaq. Tərpənən blok 2 dəfə qazanc verir. 1 doğrudur. Linkin qazancını tapsaq. Burada qol 2, digər qolsa 6-dır. 6-nı 2-yə bölürük, bərabərdir 3. Link də 3 dəfə qazanc verir. Sistem isə 2 vuraq 3, yəni 6 dəfə qazanc verir. Ardıcıllıq 1, 3 və 5-dir. 68. Cisim tərpənməz blok vasitəsilə bərabər sürətlə qaldırmaq üçün 40 Newton qüvvə tətbiq etmək lazımdır. Bu cismi tərpənən blok vasitəsilə qaldırmaq üçün nə qədər qüvvə tətbiq etmək lazımdır? Blokun çəkisi və sürtünmə nəzərə alınmır. Tərpənən blok 2 dəfə qazanc verdiyinə görə yazırıq MJ bölə 2. Çünki tərpənməzdə F ilə MJ-yə bərabərdir və yükün çəkisini tapdıq ki, 40 Newton'dur. 40-ı da 2-yə böləndə bərabərdir 20 Newton. 69. Cisim tərpənən blok vasitəsilə qaldıranda 20 Newton qüvvə tətbiq edilir. Tərpənməzlə qaldırsaq nə qədər qüvvə tətbiq etmək lazımdır? Yenə tərpənən blok dediyinə görə F bərabərdir P bölə 2 yazırıq. Bu bərabərdir 20-dir. Buradan P-ni, yəni cismin çəkisini tapsaq 40 Newton. Tərpənməz blok qazanc vermədiyinə görə F bərabərdir P, o da olacaq 40 Newton. Yəni yükün çəkisi qədər qüvvə tətbiq etmək lazımdır. 70. Cismi tərpənməz blok vasitəsilə bərabər sürətlə qaldırmaq üçün 50 Newton iş görmək lazımdır. Bu cisim tərpənən blok vasitəsilə bərabər sürətlə həmin hündürlüyə qaldırmaq üçün nə qədər iş görmək lazımdır? Heç bir sadə mexanizm işdə qazanc vermir. Ona görə də iş elə 50 joule olaraq qalır. Biz cismi tərpənən blokla da qaldırsaq, tərpənməz blokla da qaldırsaq, iş eyni olacaq. 71. Yenə iş sualıdır. Cismi tərpənməz blok vasitəsilə bərabər sürətlə qaldırmaq üçün 100 joule iş görülür. Bu cismi tərpənməzlə qaldırsaq, yenə eyni qədər iş görüləcək. Yəni 100 joule-dur. Çünki işdə qazanc yoxdur. 72. Kütləsi 20 kilogram olan yük blokun köməyi ilə bərabər sürətlə qaldırılır. İpin sərbəst düzü 15 saniyədə 6 metr yer dəyişimi edərsə, yükün impulsunu hesablayır. Öncə ipin sürətini hesablayırıq. V ip bərabərdir. H ip bölünsün T-dir. Yəni 6 bölək 15. Bu da verir 0,10'da 4. Sonra yükün sürətini tapsaq. İpin sürətindən 2 dəfə azdır. V ip bölək 2. 0,10'da 4'ü 2'ye bölürük. Bərabərdir 0,10'da 2. Bizdən isə yükün impulsunu istəyir. P bərabərdir M V yük. 0,10'da 2'ni 20'yə vururuq. Bu da verir 4. Sonra 73'e baxırıq. Blokun ipin sərbəst ucu 10 saniyə müddətində bərabər sürətlə 4 metr qalxır.
yükün kinetik enerjisini onca olarsa kütləsini hesablayın. Yenə eyni qayda ilə ipin sürətini tapsa S bölək ya da H bölək T-də 4 bölək 10 bərabərdir 0,4 və yükün sürəti 2 dəfə azdır, yəni V bölək 2-dir, bu da 0,2-dir. Ardından kinetik enerjinin düsturun yazsaq, Y kinetik bərabərdir M və yükün kvadratı bölü 2, biz buradan kütləni tapsaq, 2 Y kinetik bölünsün V yükün kvadratı. Yəni 2 vuraq 10, çünki kinetiki 10 verib, bölünsün 0,2-nin kvadratı. Bunu 0,2 vuraq 0,2 kimi də yaza bilərik. 2-ni 0,2-yə böləndə 10 qalır. 100-ü də 0,2-yə böləndə verir 50. Sonra 74-ə baxırıq. 74 digər suallara görə fərqli sual tipidir. Yəni, mexanikadan bildiyimiz nisbi sürətdən də istifadə edəcəyik. Burada şərtdə verir ki, bloklar sistem vasitəsilə qaldırılan yükün yerə nəzərən sürəti 0,4-dür. Yəni V yük və yuxarıya doğru qalxır 0,4-dür. İpin ucunun yükə nəzərən sürətini tapın. V ip yük. Burada fikir versəz, yük yuxarı qalxır, ip aşağı düşür. Sürətlər əks olunda toplanır. Ona görə V ip üstə gəl V yük yazacaq. Digər tərəfdən ipin sürəti 2V3 olduğuna görə 2-ni vururuq 0,4-ə bərabərdir 0,8. Buradan ipin sürətini tapanda 2V3-dir, yəni 0,8-dir. Əks olduğuna görə sürətlər toplanır 0,4 üstə gəl 0,8, bu da bərabərdir 1,2. Və bir də yuxarıdakı testdə, burada hesablama səhv oldu. 100-ü 0,2-yə böləndə 500 verir. Yəni cavab 500-dür. Sonra 75-ə baxırıq. 8-i nəzərə alınmayan bloklar sistemi üçün uyğunluğu müəyyən edin. Birinci tərpənməz blokdur. Qüvvədə qazanc vermir. Yəni 1-ə A variantıdır. İkinci bir tərpənən bir tərpənməz blokdan ibarətdir. Və burada diqqət etsəz yuxarı 2 ip çəkir. 2 dəfə qazanc verir. B bəndidir. Üçdə isə 4 dəfə qazanc verir, yəni D bəndidir. Bu 3 tiplərdə qazancı tapmaq üçün biz bunları 2 yerə bölsək, yəni burada MJ-dirsə, hər ipə burada düşür MJ bölü 2. Digər isə MJ bölünsün 4 olur. Bloklar, əgər tərpənən bloklar bir-birinin mərkəzinə birləşibsə, qazancı 2 üstü N düsturu ilə tapa bilərik. Neçə dənə tərpənən blok varsa, 2-nin üzərinə yazırıq. Məsələn, burada 2 dənədir. 2 üstü 2 də 4-ə bərabərdir. Sonra 76. 8-i nəzərə alınmayan bloklar sistemi üçün uyğunluğu müəyyən edin. Yenə birinci tərpənməz blokdur. Eyni ilə C variantında da tərpənməz blokdur. Yəni ona görə qazanc vermir. Qüvvədə qazanc vermir. A və C variantlarıdır. 2 dəfə qazanc verən D və B variantıdır. Diqqət etsəz, B-də yalnız tərpənən blokdur, 2 dəfə qazancdır. D-də də bir tərpənən, bir tərpənməzdir. Yenə 2 dəfə qazanc verir. Y variantında isə 2 dənə tərpənən olduğuna görə 4 dəfə qazanc verir. Yəni 1-ə B-D, 2-yə Y, 3-ə A və C variantları. İndi isə mal müstəvi sadə mexanizm kimi başlığına baxırıq. Burada bəzi suallar əslində qalsa elastik və sürtünmə mövzusunda izah olunub. Meyl bucağı alfa olan mayıl müstəvi üzərində M kütləli cismin müstəvi səthinə perpendikulyar istiqamətdə göstərdiyi təzyiq qüvvəsinin modulunu hesablayır. Burada bizdən istədiyi reaksiya qüvvəsinin moduludur ya da təzyiq qüvvəsi. Burada N bərabərdir, MJ kosinus alfadır, Y variantıdır. İkinci sualda. Meyl bucağı alfa olan mayıl müstəvi üzərində M kütləli cismə təsirən dayağın reaksiya qüvvəsini hesablayın. Yenə dayağın reaksiya qüvvəsi də təzyiq qüvvəsinə bərabərdir və MJ kosinus alfa ifadəsilə təyin edilir. 3-də. M kütləli cisim bir mayıl müstəvi üzərində bərabər sürətlə H hündürlüyə qaldıranda F qüvvəsi tətbiq olunur. İkinci mayıl müstəvi ilə həmin hündürlüyə qaldırmaq üçün hansı qüvvə tətbiq edilər? Öncə qazanclara baxsaq, birincinin qazancı L1 bölək H-dır. İkincinin qazancı 2L1 bölək H-dır.
Yəni 2 dəfə çox qazanc verdiyinə görə qüvvə 2 dəfə azalır. Ona görə F bölünsün 2 olacaq. Qazancın artmağı qüvvənin azalmağı deməkdir. Sonra 4-ə baxırıq. Bu da qəbul tipli suallardandır. M kütləli cismi ikinci maliyyə müstəvi üzrə bərabər sürətlə H hündürlüyə qaldıranda F qüvvəsi tətbiq edilir. Yəni ikincinin qazancını tapanda 2L1 bölək H, birincinin qazancı isə L1 bölək H-dır. Həmin cismi bir maliyyə müstəvi üzrə həmin hündürlüyə bərabər sürətlə qaldırmaq üçün hansı qüvvə tətbiq olunur? Birincinin qazancı, bu içəridə olan kiçik maliyyə müstəvinin qazancı 2 dəfə az olduğuna görə qüvvə 2 dəfə böyük olur. Ona görə 2F qüvvəsi tətbiq edilir. Çünki ümumi qüvvəni tapanda F bərabərdir, MJ bölünsün qazancdır. Mən burada qazancı N ilə yazıram. Qazancdır. Qazanc nə qədər çox olarsa, qüvvə o qədər az olur, kiçilir yəni. Burada da 2F A variantıdır. Sonra 5-də 2 maliyyə müstəvisi qüvvədə 4 dəfə qazanc verirsə, 1 maliyyə müstəvisi neçə dəfə qazanc verər? Qazancını tapmaq üçün N2-ni tapanda 2L1 bölək H-dır. Bu 4-dür. M1-i tapanda L1 bölək H-dır. Əgər 2L1 bölək H 4-dürsə, L1 bölək H bizə verəcək 2. 2 dəfə qazanc verir. Ya da uzunluq 2 dəfə azdırsa, qazanc da 2 dəfə azdır. Çünki maliyyə müstəvinin qazancı uzunluq bölək hündürlükdür. 6-da 1 maliyyə müstəvisi 1.5 dəfə qazanc verərsə, ikinci neçə dəfə qazanc verər? Fikir verirsə, uzunluğu 2 dəfə çoxdur. Ona görə N2 bərabərdir 2M1-ə, 1.5-i də 2-yə vuranda bərabərdir 3. C variantı. 7-də 2 maliyyə müstəvisi qüvvədə 2 dəfə qazanc verirsə, 1 maliyyə müstəvisini qüvvədə neçə dəfə qazanc verər? İkincini yazanda L2 bölək H, əgər 2-dirsə, bu N2-dir. M1-i tapanda 3 L2 bölək H-dir. Çünki şərtdə verib 3 dəfə böyükdür. Bu da 3 vuraq N2 deməkdir. Yəni 3 vuraq 2 bərabərdir 6. Uzunluq 3 dəfə çox olduğuna görə qazanc da 3 dəfə çoxdur. 8. 1 maliyyə müstəvisi qüvvədə 6 dəfə qazanc verərsə, ikinci maliyyə müstəvi neçə dəfə qazanc verər? N1-i tapsaq, L1 bölək H, yəni 3 L2 bölək H bərabərdir 6. Buradan L2 bölək H-ı tapsaq, 6 ilə 3 ixtisar aparanda verir 2. Bu da elə ikinci maliyyə müstəvinin qazancıdır. 2 dəfə qazanc verir. Link və maliyyə müstəvi üçün uyğun ifadələri Euler-Venn diaqramında müəyyən edir. Sadə mexanizmdir, hər ikisinə aiddir. İşdə qazanc vermir, hər ikisinə aiddir. Çünki heç bir sadə mexanizm işdə qazanc vermir. Tərpənməz dayaq ətrafında fırlanan bərk cisim linkə aiddir. Uzunluğunun hündürlüyə nisbəti dəfə qüvvədə qazanc verir, maliyyə müstəviyə aiddir. Böyük qolun kiçik qola nisbəti dəfə qüvvədə qazanc verir, linkə aiddir. 3, 5, 1, 2, 4. B variantı. Sonra 10-cu sual. M kütləli cisim maliyyə müstəvi sürtünməsiz sürüşür. Buna diqqət edin. Cisim kütləsi 2 dəfə artırdıqda hansı ifadələr doğrudur? Maliyyə müstəvidə faydalı şəmsalı kütlədən asılı deyil. Ona görə də faydalı şəmsalı dəyişməz. Qazanc vermədiyinə görə kütləni artırıb azalmağın bir fərqi yoxdur. Eyni ilə qüvvədə verdiyi qazanc da dəyişmir, çünki qazancın düsturu L bölək H-dir. Bu düsturda kütlə yoxdur və aldığı təcil də dəyişməz. Maliyyə müstəvidə təcilin düsturu J sinüs alfadır. Təcil dəyişmir. Nə faydalı şəmsal dəyişmir kütləni artırdıqda, nə qazanc dəyişmir, nə də təcil. 11-ə baxsaq. Sadə mexanizmlər üçün uyğunluğu müəyyən edin. Blokun çəkisi və sürtünmə nəzərə alınmır. Sinüs 30 da verib 2-də 1. Öncə maliyyə müstəvinin qazancını tapsaq, ya L bölək H-dır, ya da 1 bölək sinüs alfa, yəni sinüs 30 dərəcə. 1-i də 2-də 1-ə böləndə bərabərdir 2. Deməli, maliyyə müstəvi 2 dəfə qazanc verir. Bu tərpənməz blokdur, qazanc vermir.
Üçüncüdə qazancı tapanda L bölək H'dir. 3 H bölək H bərabərdir 3. Deməli, üçüncü 3 dəfə qazanc verir. Qüvvədə qazanc vermir, ikinciyə aid idi. 2 çünki tərpənməz blokuydu. Sonra qüvvədə 3 dəfə qazanc verir, üçüncüyə aid idi. Qüvvədə 2 dəfə qazanc verir, bu da birinciyə aiddir. Birinci mal müstəvi qüvvədə 2 dəfə qazanc verir. 1 bölə sinüs alfadan tapdıq. İkinci tərpənməz blokdur, qazanc vermir. Üçüncü mal müstəvi isə L böl H-a görə 3 dəfə qazanc verir. Beləcə, statikanın əsasları mövzusundakı sualların hər birini izah elədik. İlk videoda, yəni bundan əvvəlki videoda linklərə aid olan suallar izah olunmuşdu. Bu videoda isə həm tərpənən tərpənməz blok, həm də mali müstəviyə aid testlər izah olun. Sağ olun, növbəti videolarda görüşənə qədər.